Qız istəyib, qız verməyiblər. Vəssalam. Bütün dünyanın dərdi ürəyindədir. Mənim elə əvvəldən bəxtim olmayıb. Nə ki belə də sözlər demək olar Allaha deyir. Mən elə belə gətirib mənim ki, filan olub, filan olub. İndi qardaş bir qızdır verməyiblər, başqasını inşallah qismətində var. Ümidsizlik bəzən uğursuzluqdan doğur. Universitetdə qəbul olmayıb, narahat olur. Ümidsizliyə qapılır. Uhud döyüşündə Peyğəmbər məğlub oldu səhabələrlə. Bir dəstə var axı adamlar ağzına gələn üzr istəyən danışır. Dedilər, nə oldu bəs intansurullah yansurkum. Allaha kömək eləyin, Allah sizə kömək eləsin. Bütü qaldıranlar qalib gəldi bəs. U'la Hubəl, U'lu Hubəl deyənlər. Ucadır Hubəl büt adıdır. Allahın ayəsinə baxın. Buyurdu ki, tilkəl əyyam nudaviluha beynən nas. Dedi, bu günlər gəlib keçən günlərdir. Soyuqqanlı. Bədirdə udmusuz, Uhudda məğlub olarsınız, sonra yenə udarsınız. Bu da keçər yəni. Quran belə dedi. Bu da keçər. Keçər. Hər bir günündə deyirəm, bu da keçər. Dünyanın qaydası belədir. Keçər, yaxşı günlər gələr.